Salam, hər vaxtınız xeyir olsun. Bugün Fərqli Dad kanalında çox dadlı tort hazırlayırıq. Bugün sizlərə tortun üzərini fərqli üsulla bəzəməsini paylaşacağıq. Əvvəlcə biskviti hazırlayırıq. 8 ədəd yumurtanın üzərinə 1 çimdik duz, 1 stəkan yarım şəkər əlavə edib tam ağaranacaq çalırıq. Kütlə tam ağardıqdan sonra unu kənarda əlavə edəcəyik. İki stəkan una, bir paket vanil, iki paket qabartma tozu əlavə edib ələkdən keçirdirik. Biskvit 200 dərəcədə 15-20 dəqiqəyə hazır olur. Biskviti 28 cm-lik soba listinə pişiririk. Pişirdiyimiz biskvitdən 2 hissəyə ayırıb tort hazırlayacağıq. Artıq görürsünüz, biskvit hazırdır. Pişmiş kremi hazırlamaq üçün 4 stəkan südün üzərinə 2 ədəd yumurta əlavə edirik. İki xörək qaşığı un, 2 xörək qaşığı qarğıdal nişastası əlavə edirik. Bir paket vanil əlavə edirik. İki stəkan şəkər əlavə edib qazın üzərində bulaya-bulaya pişiririk. Kütlə pişdikdən sonra üzərini sliçlə örtüb gözləyirik tam soyusun. İki yüz qram kərə yağın mikserdə çalırıq, tam ağaranaca çalırıq. Krem soyduqdan sonra bu qayda ilə yağın üzərinə qaşıq-qaşıq əlavə edib çalırıq. Yağ ilə krem eyni temperaturda olmalıdır. Çox dadlı pişmiş krem alınır. Artıq görürsünüz, krem hazırdır. Biskviti iki hissəyə ayırmışıq, orta hissəsinə sirop əlavə edirik. Siropu hazırlamaq üçün yarım stəkan şəkərin üzərinə yarım stəkan su əlavə edib qaynatmışıq. Sirop əlavə etdikdən sonra bu qayda ilə krem çəkirik. Orta hissəsinə zövqə görə banan, çiyələk, qoz, şokolad əlavə edə bilərsiniz. Biz bananı əlavə edirik. Yenə üst qatı yerləşdirib sirop əlavə edib üzərinə krem çəkəcəyik. Kremi üst qata çox az çəkirik. Kremi çəkdikdən sonra bir paket şanti kənarda düzəltmişik, şanti krem əlavə edib tortun üzərin şanti kremlə bəzəyirik. Şanti kremi də hazırlamaq üçün bir paket şantini bir stəkan süddə çalmışıq. Kənarların ufxantı ilə bəzəyirik. Bu qayda ilə stəkanla üzərin işarələmişik.
Kağızdan halqa kəsib üzərin zövqümüzə görə bəzəyirik. Damla şokoladla, kokosla bəzəmək olar. Artıq görürsünüz, tortun tam hazırlanmışıq, çox gözəl torta alınıbdır. Digər formalı fiquru hazırlamaq üçün tortun üzərin, bu qayda ilə tortun üzərin çöplə çərtmişik. Bu qayda ilə tortun üzərini bəzəyirik. Evdə görürsünüz, çox asan, sadə üsulla çox gözəl tort hazırlamaq olar. Tortlar hazırdır. İnanın ki, çox dadlı, yumşaq tortlar alınıbdır. Əgər videolarımızın davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.